Reala baxırsınız, hazırda Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindəyik. Elə bu dəqiqələrdə paytaxtın küçə və prospektlərində nəqliyyatın hərəkəti necədir? Bizə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev deyəcək. Xoş gördük Mayıs müəllim. Bugün artıq yollarda belə deyək, səliqə müşahidə olunur, monitorlardan da görürüm. Bugün necədir vəziyyət? Bəli, qeyd etmək istərdim ki, ötən gün müşahidə olunan qarlı çovğunlu havadan sonra ayın 25-i səhər saatlanılan yollarda, əsasən də nəqliyyat yükü daha çox olan küçə və prospektlərdə nəqliyyat vasitələrinin hərəkətində stabilləşmə müşahidə olunur, normal hərəkət müşahidə olunur və eyni zamanda müntəzəm və ekspres xəttlər üzrə də avtobusların hərəkətində hər hansı bir çətinlik və maneə halları müşahidə olunmur. Düzdür, hələ də paytaxtın müəyyən hissələrində, xüsusən də yüksək ərazilərdə və enişli yoxuşlu relyefə malik olan ərazilərdə müəyyən buzlaşma halları var və həmin ərazilərdə bir qədər hərəkətdə çətinliklər hələ də qalmaqdadır. Amma ümumilikdə götürdükdə dünənki günlə müqayisə etdikdə bu gün səhər pik saatlarında sərnişin daşımalarının təşkilində hər hansı bir ciddi narahatlıq müşahidə olmamışdır. Ümumiyyətlə mən qeyd etmək istəyirəm ki, havaların soyuması ilə bağlı xəbərdarlıq daxil olduqdan sonra tərəfimizdən sərnişin daşımalarda ən vacib olan məsələ fasiləsinin təmin olunmasıdır. Bununla əlaqədar zəruri tədbirlər görülmüşdür. Həm özəl daşıyıcılara yazılı və şifahi xəbərdarlıqlar edilmişdir. Eyni zamanda Bakubasın hər iki deposunda sürücülərin səhər saatlarında işə çatdırılması, avtobusların səhər reisi xəttə çıxışı üçün hazır vəziyyətə gətirilməsindən bağlı da bütün zəruri tədbirlər görülmüşdür və bunun nəticəsində də həm dünənləri ayın 24-ü səhər tezdən, həm də bu gün səhər-səhəri baxmayaraq gecə saatlarında mənfi 7-8 dərəcəyə qədər şaxta müşahidə olunurdu. Buna baxmayaraq bütün Bakubasın hər iki deposunda avtobuslar səhər çıxışına tam hazır vəziyyətə gətirilmişdir. Mayıs müəllim, dünən demək olar ki, bütün qurumlar gücləndirilmiş iş rejimində çalışdı, həmçinin də Bakı Nəqliyyat Agentliyi. Ümumiyyətlə, daxil olan qaynar xəttdə şikayətlər mi deyim, təkliflər mi deyim, problemlər mi deyim, hansı ki, anında ezam olunub, həll olunmasına doğru çalışıldı. Necə idi dünənki intensivlik? Dünənləri həqiqətən də, yəni ki, hava şəraitinə əlaqədə olan meteoroloji amillər səbəbindən müəyyən narahatlıqlar müşahidə olunurdu. Əsasən, dediyim kimi, yüksək ərazilərdə yerləşən, enişli yoxuşlu relyeflərdə olan ərazilərdə marşrut xəttlərində avtobusların hərəkəti təhlükəli hal almışdı. Bilirsiniz ki, yəni ki, həmin istiqamətlərdə avtobusların hərəkət etməsi eyni anda avtobusda olan 40-50 nəfər insanın həyatını birbaşa təhlükə atmaq kimi atmaq olacaqdı. Ona görə də həmin istiqamətlərdə marşrut xəttləri tam olaraq hərəkət etmirdilər. Və bununla əlaqədar gələn müraciətləri də biz vətəndaşlara müvafiq izahat işləri aparanda, yəni onlar da bunu anlayışla qəbul edirdilər. Bundan əlavə səhər pik saatlarında olduğu kimi, dünən axşam da pik saatlarında yollara nəzarət monitorlar vasitəsilə daha da gücləndirilmişdir və hansı ərazidəki buzlaşma halı, hansı ərazidəki çətinliklər var idi, həmin ərazilərlə bağlı dərhal müvafiq qurumlara, kommunal xidmətlərə məlumat verilirdi və qısa vaxt ərzində ərazinin təmizlənməsi təmin olunurdu. Məsəl üçün, dünən Heydəli prospekti şəhər mərkəzi istiqamətində kənar yol, Bağırov körpüsü adlanan ərazidə tunelin çıxışında buz bağlama halı müşahidə olunurdu ki, bunun nəticəsində qeyd etdiyim istiqamətdə təxminən 1 saatdan artıq nəqliyyat vasitələrinin hərəkətində sıxlıq müşahidə olunurdu. Təxminən bir 20-30-dan artıq avtobus Koroğludan 28 may və şəhərin digər istiqamətində hərəkət edən avtobuslar sıxlıqda qalmışdı və hərəkət edə bilmirdilər. Qısa vaxtda həmin o tunelin çıxışının təmizlənməsi nəticəsində həmin ərazidə hərəkət bərpa olundu və avtobusların 28 may istiqamətində hərəkəti təmin edilmişdi. Təşəkkür edirik sizə. Qeyd edək ki, Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən yollardakı ən son məlumatı sizə çatdırdıq və onu da bildirək ki, yollarda yolların buzlardan təmizlənməsi üçün icra hakimiyyəti ilə müvafiq işlər aparıb. Demək olar ki, mərkəzi küçələrdə diqqətinizə çatdıraq ki, buzlar ərimiş vəziyyətdədir hazırda. Ancaq yenə də qarın fəsadları qalmaqdadır. Ona görə də elə məsləhət olunur ki, şəxsi avtomobillərdən bu günlərdə maksimum az istifadə olunsun. Xəbər olan tələbatınızı reallaşdırmağa çalışın. Hələlik.